Salam, sizdə qıda məhsullarının daşınması üçün taralar var? Bəli, hər cürələr var. Nə qədər lazımdır? Nə qədər var? Nə qədər istəyirsiniz ki? Sizdə nə qədər var, o qədər də istəyirəm. Sizdə nə qədər lazımdırsa, o qədər də var. Bir dəqiqə bura gəl. Bax, mən buna görə deyirəm, nə qədər var? Bir dəqiqə olar siz zəhmət olmasa. Buyur. Mən də elə buna görə soruşurdum, sizə nə qədər lazımdır? Metakdan yenilik. İşinizdə yardımcı olacaq müxtəlif təyinatlı metak plastik yeşikləri. Aa, siz bundan da istehsal eləyirsiniz? Bəli. Sizə nə qədər lazımdır? Nə qədər var? Nə qədər lazımdırsa, o qədər var. Metak, tələb və təklifin qovuşduğu məkan.